Ombudsman Səbinə Əliyeva inzibati qaydada həbs olunan erməni futbolçulara baş çəkib. Milli preventiv qrupun ixtisasçı həkim və psixoloq üzvlərinin də iştirak etdiyi baş çəkmə çərçivəsində Laçın sərhəd buraxılış məntəqəsində saxlanılan və 10 gün müddətində inzibati qaydada həbs olunan 3 nəfər Alen Sarkisyan, Vahey Hovsepyan və Levon Qriqoryan da qəbul edilib. Onların saxlandığı kameraya və gəzinti yerinə baxış keçirilib, saxlanma şəraitinin standartlara uyğun olduğu müəyyən edilib. Erməni futbolçular saxlanma şəraitindən, onlarla rəftardan, qidalanmadan, habelə tibbi-psixoloji yardımdan razılıqlarını bildiriblər. Erməni futbolçuların ailə üzvləri ilə telefon danışığı da təmin edilib.